Bugün yüzlərlə İsrailli və Fələstinli ailələrin işığı yanmır artıq. Övladlarını itirən ana ataların fəryadı ürək dağlayır. İndi sizə həm İsraildə, həm də Qəzzada yaşanan insan faciələrini təqdim edəcəyik. İlk sujetimiz İsraildəndir. Həmasın musiqi festivalında öldürdüyü Daniel Waldman'ın atası İTV Xəbər Yekuna danışır. Biz onu İsrail-Azərbaycan Ticaret və Sənaye Palatası vasitəsilə tapmışıq. Dedikləri çox düşündürücüdür. O, baş verənlərə görə Fələstin xalqını günahlandırmır. Başqa övladlar ölməsin deyə sadəcə sülh arzulayır. İsrail tarixinin qara şənbəsi, oktyabrın 7-si İsraildə təqvimə məhz belə düşəcək. Çünki həmin gün İsraillilərin dediyinə görə Holokostdan sonra ilk dəfə idi ki, bir gündə bu qədər Yahudi öldürüldü. Həmasın musiqi festivalına hücumu dəhşət səhnələri ilə yadda qaldı. İnsanları, qadınları, uşaqları güllələyirdilər, girov aparırdılar. İsrail şəhərləri, dinc insanlar hücuma məruz qaldı. On top of that, there was about 3000 kids, among them my daughter Danielle. Mən həmin vaxt İsrail'de değildim, qəfildən ola getdim. Öldürülən qızım Daniel'i tapmaq üçün. Həmin insanlar pis heçini etməmişdi. Mənim qızım çox sülhpərvər, insanları sevən bir xanım idi. Onlar Kalaşnikovlarla vurulurlar. Hal-hazırda İsrail'in həyata keçirdiyi hücum əməliyyatları deyil. Bu, özünü müdafiə əməliyyatıdır. Biz öz vətəndaşlarımızı müdafiə edirik. Bundan başqa biz həm də Avropanı IŞİD və digər terror təşkilatları olduğu kimi Həmasdan da müdafiə edirik. Buna baxmayaraq, El Waldman baş verən hadisələrə görə Fələstinliləri günahlandırmır və hadisənin İslam dini ilə əlaqəsi olmadığını bildirir. So first I respect Muslims and I respect Islam. Bizim əsas məqsədimiz müsəlmanlara xətər yetirmək deyil. Əsas məqsəd əraziləri Həmas terrorçularından təmizləməkdir. Mən müsəlmanlara, İslama hörmət edirəm. Özüm də müsəlman ölkəsi olan İndoneziyada yaşamışam. Çox gözəl, sülhpərvər insanların arasında. Bizim hərəkətlərimiz İslama qarşı deyil. Bizim əsas məqsədimiz yaxınlarımızı öldürən Həması məhv etməkdir. Waldman əməliyyatlar başa çatandan sonra Fələstinlə sülh müqaviləsinin imzalanmalı olduğunu düşünür. Onunla yanaşı, İsraildə elə ailələr var ki, hələ də yaxınlarından xəbər gözləyirlər. Zaman keçdikcə bu ümid azalır, amma girov götürənlərin ailələrində yox təbii ki, çünki onlar yaxınlarını gözləyirlər. Onları qaçırdılar, qapını qırıb içəri girdilər. Həmin an balaca oğlumla danışırdım. Telefonda ən son onun məni aparmayın qışqırığını eşitdim. O gündən bəri onlardan xəbər ala bilməmişəm. Həmişə öz uşaqlarıma Qəzzada yaşayan uşaqların daha çox əziyyət çəkdiyini demişəm. Bizim suyumuz, işığımız, təhsilimiz var. Ötən həftəyə qədər barışa biləcəyimiz bir qonşumuzun olduğuna inansam da üzr istəyirəm. Amma daha inanmıram. Mən həmişə eşidəndə ki, qarşı tərəfin 14 yaşlı uşağını terrorçu olduğuna görə öldürüblər, bunu qəbul edə bilmirəm. Axı o kiminsə uşağıdır. Bu gündə bu adamların gözləri televiziyaya, internetə dikilib. Çünki onlar bir kadrda yaxınlarını görməyə, tapmağa ümidlidirlər. Yossi Schneider kimi. Günlərlə onları axtardıq. Sonda Həmas Telegram kanallarının birində Siri və onun iki körpəsinin görüntülərini gördük. Ariel'in 4 yaşı var, Kfir isə 4 aylıqdır. Onlar körpədilər. Biz həftələrdir kabus yaşayırıq. Yuxu olmasa belə biz bu kabusdan oyanmaq istəyirik. Tunelin sonunda işıq üzünün görünmədiyi müharibənin sonunda İsraildə iki xalq arasında birgə yaşayışın mümkün olacağına inananlar var. Amma hələlik diplomasiya və insaniyyət yox, silahlar danışır.